Loto golünün qətlinə görə tutulanlara ağır cəza istənilib. Rövşən Lənkəranskinin qardaşı isə axtarışa verilib. Türkiyədə öldürülən Azərbaycanlı avtoritet Loto Quli ləqəbli Nadir Səlifovun qətli ilə bağlı məhkəmə prosesi davam etdirilib. APA Doğan agentliyinə istinadən xəbər verir ki, Manavqat 2-ci ağır cəza çəkmə müəssisəsində prokuror ittiham nitqi ilə çıxış edib. O, təqsirləndirilən Xəqan Zeynalovun, Əmir Həmidlinin, Əli Mövlanın, Rəsul Həsənovun ömürlük azadlıqdan məhrum edilməsini tələb edib. Həmçinin prokuror çıxışında bu işlə əlaqəsinin istintak dövründə sübuta yetməsi səbəbindən Namiq Caniyev, Cəfər Əlizadə, Xanım Nisə Məmmədova, hazırda Bakıda həbsdə olan Cəmal Həsənovun cinayət işinin ayrıcı icraata götürülməsini istəyib və onların beynəlxalq axtarışa verildiyini qeyd edib. Prosesdə təqsirləndirilən şəxslərin vəkillərinə, müdafiə nitqinə hazırlamaq üçün vaxt verib. Qeyd edək ki, Loto Quli ləqəbli Nadir Səlifov 2020-ci ilin avqustun 19-undan 20-sinə keçən gecə Antalya'da oteldə güllələnərək qətlə yetirilib. Onun Rövşən Lənkəranskinin tərəfdarlarının sifarişi əsasında yaxın adamı Xəqan Zeynalov tərəfindən qisas məqsədi ilə öldürüldüyü deyilir. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.